Rex hərəkət etdiyi andan həmin dəqiqə sonra yox olduğu üçün digər sənət növlərindən fərqlidir. Hər hansı bir hərəkəti görürsünüz, daha sonra itsə belə, o sizin yaddaşınıza həkkə olur. Mən Nyu Yorka aktyorluq təhsili almaq üçün gəlmişəm. Amma bu işdə çox da yaxşı deyiləm. Mənə yetərincə inandırıcı olmadığımı dedilər. Rex dərsimizdə fiziki olaraq da bunun doğru olduğunu gördüm. Ümumiyyətlə, bir riqqasseyə uyğun bədənim yox idi. Bütün bunları fikirləşsəydim, bu işə başlamazdım. Amma hərəkət etmək mənə çox yaxşı təsir bağışlayırdı. Bunun nəticəsində bütün problemlərin öhdəsindən gəldim. Əsərin adı "Toz konsepti və hərəkət etmək üçün heç bir şey qalmadığıda necə görünürsünüzdür". Bu performans bir il əvvəl Losanxelesdəki Getty Muzeyində ifa olundu. O vaxtlar bunun adı davam edən işləri idi. Hələ tamamlanmamışdı və üzərində işləməli olduğum hissələr var idi. Ancaq indi onun hazır olduğunu düşünürəm.